Qubanın ikinci böyük prospekti olan Vaqif küçəsi əsaslı təmir olunur. Şəhərin Heydər Əliyev prospektinə paralel olan Vaqif küçəsinin uzunluğu 2,5 kilometrdir. Küçədə əsaslı təmir işlərinin 15 iyun qurtuluş günü ərəfəsində yekunlaşdırılması üçün rayonun aidiyyatı qurumlarının imkanları səfərbər olunub. Əvvəllər bu yolun əsaslı təmir zəruriliyi ilə yanaşı, ensiz olması və avtomobillərin bir tərəfli hərəkət etməsi səbəbindən müəyyən çətinliklər yaşanıb. Tez-tez avtoqəzalar piyadaların həyatı üçün təhlükə halları baş verirdisə, artıq bütün bu kimi hallar aradan qalxacaq. Əsaslı təmirdən sonra Vaqif küçəsi daha geniş, daha abad, həmçinin işıqlı olacaq. Ən əsası küçədə nəqliyyatın iki tərəfli hərəkəti təmin olunacaq. Təmir tikinti işlərinin gedişatına nəzarət etmək üçün Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev aidiyyatı qurumlarının rəhbərləri ilə birgə mütəmadi əraziyə baş çəkir, müvafiq tapşırıqlar verir. Vaqif küçəsi elə bir gündəydi ki, indi yaxşılaşır, onu çəkirik, getmək mümkün deyildi, yağmalardan, yağmaların əlindən, lifların işləməməyin əlindən. Bugün Quba rayon icra hakimiyyətində keçirilən toplantıda da əsas müzakirə mövzusu şəhərin Vaqif küçəsində aparılan əsaslı təmir və yenidən qurma işləri olub. Ölkəmiz də irəliləyir, paytaxtımız da, o cümlədə bölgələrimizdə. Deməli, bu bölgələrimizdə də, yaşadığımız yerdə də, hər yerdə hər şey insan əlindədir, hər şey eləmək mümkündür, hər şey sizlərin əlindədir. Bunların hamısını biz qadirik deməli ona. Yetər ki, bir istəmək, istək ki, bura ürəyində də deyirsən ki, Quba mənim doğulduğum yerdir, bura ən gözəl olmalıdır. Bura Quba mənim yaşadığım yeridir, Azərbaycanın ən gözəl şəhərlərindən biri olmalıdır. Rayonumuz bütün göstəricilərinə görə birinci yerdə olmalıdır. Buna istək. İçində adam bir şeyə inanırsa, yox içində inanmırsınız, o boş yer, o zaman sən heç o işdən yapışma. Vaqif küçəsindən sonra keçəcək təbii ki, o biri küçələrimizə. Heç kim ümid eləməsin ki, bundan işimiz qutarır, ha? Bələdiyyənin rəisi, biləsən ki, birdən Vaqif küçəsindən, sonra keçir. Yəni, Quba hamımızın canımız ciyərimizdir. Toplantıda bildirilib ki, yeni yolda orta ayrıcı zolaq qoyulub, üstü tamet üzlüklə üzlənəcək. Orta ayrıcı zolağa 130-a yaxın iki tərəfli işıq dirəyi quraşdırılacaq. Yolun hər iki tərəfdə eni ən azı 8 metr, hətta bəzi yerlərdə 11 metr olacaq. Hər iki tərəfdə piyadaların rahat və təhlükəsiz hərəkəti üçün səkilər tikilir. İcra başçısı Ziyəddin Əliyevə o da məlumat verilib ki, küçə boyu 12 kilometrə yaxın səki daşı düzülüb. Yol kənarı hasarlar tikilir və rənglənir. Kommunikasiya xətləri yoldan kənarlaşdırılıb. Prospekt boyu Həsən Əliyev, Camu Hacınski, Tofiq Əhmədov və Şirəli Axundov küçələri ilə kəsişmədə həmçinin şəhərin köhnə avtovağzal adlandırılan ərazisindəki dairədən Qırmızı qəsəbə Qusar STK istiqamətində yolla birləşmədəki sonluqda geri dönmə yeri, asan xidmət tərəfdən başlanğıcda isə dairə qoyulacaq. Görülən işlərin gedişatından və keyfiyyətindən razılığını bildirən icra başçısı yenidən qurulan Vaqif küçəsinin 15 iyun qurtuluş günündə Qubalıların və rayonun qonaqlarının istifadəyə verilməsinin vacibliyini bildirib.